Silver Lake qum təpələri buz dövrünün təbii qalıqları Michigan gölünün sahilində yerləşir. Bu qum təpələri sudan külək vasitəsilə gətirilmiş qum və güclü küləklərlə yaranıb. Michigan gölü ölçüsü və biraz duzlu suyuna görə daxili dənizə bənziyir. Hər il minlərlə turist buranın fərqli gözəlliyini görməyə gəlir. Lakin son illərdə qum təpələrinə olan maraq daha çox artıb. Onlar hər il dəyişirlər. Bir il bir qum təpəsi digərindən daha böyük olur. Buna səbəb isə küləkdir. Qum təpələri hərəkət edirlər. Hiss olunmasa da bura çox küləklidir və bu küləklər qum təpələrini hərəkətə gətirir. Nəhəng hərəkətdə olan qum təpələri və güclü külək yerli əhali üçün təhlükə ola və baha başa gələ bilər. Qum yerini dəyişib yeni qum təpələri əmələ gətirəndə yolundakı hər şeyi bastırır. Adını açıqlamaq istəməyən ev sahibi bu qum təpələri səbəbiylə evini itirənlərdən biridir. Biz artıq yanımızda olan və bizim ailəyə aid evi itirmişik. Bəzi ev sahibləri və yerli hökumət qum təpələri səbəbiylə məhv olmuş evlərin vergiyə cəlb edilməməsi ilə bağlı fikir ayrılığındadırlar. Biz hələ də bir neçə il əvvəl qum təpələri səbəbiylə itirilmiş mülkiyyət üçün vergi ödəyirik. Qum təpələri insanla təbiət arasında döyüş olsa da, onlar həmçinin bütün ölkə və dünyadan minlərlə turisti özünə cəlb edir.